Gün ərzində paytaxt küçələrində və magistrallarda təxminən 800 mindən artıq avtomobil hərəkət edir. Bölgələrdən də paytaxt ərazisinə daxil olan nəqliyyat vasitələrini bura əlavə etsək, bu sayın 1-ə 5 artacağını görəcəyik. Bəs bu qədər yükləmənin qarşısını necə almalı? Əməkdaşımız Hürü Əliyeva da bununla əlaqədar qurumlarda suala cavab axtarıb. Rayondan gələn maşınların paytaxta girişi qadağan oluna bilər. Buna səbəb isə yarana biləcək tıxacların qarşısının alınmasıdır. Digər bir səbəb isə rayondan Bakıya gələn maşınların bəzən yol qaydalarını bilməməsi və bu səbəbdən də onların paytaxtda qəza törətmələri göstərilir. Nəqliyyat Nazirliyindən bildirdilər ki, yaradılması nəzərdə tutulan dayanacaqlar paytaxtın şimal, şərq və cənub girişində olacaq. Sürücü avtomobilini dayanacağa təhvil verərək ona lazım olan ünvana ictimai nəqliyyat və ya taksi ilə gedəcək. Bu da ilk növbədə Bakıda tıxacların azalmasını gətirib çıxaracaq. Yəni elə maşın var ki, ilk dəfədir Bakıya gəlir. Ona görə də onlar üçün diskomfort olmasın deyə şəhər giriş qapılarındakı o belə deyək parkinqləri saxlaması məsləhətdir. Məcburi deyil ha, məsləhətdir, tövsiyədir. Yəni heç kəsin hüquqlarını məhdudlaşdırma olmaz ki, sən gəl mütləq burada saxla. Amma belə getsə bu məcburi qaydalacaq. Avtoekspert Azər Allahveranov bunu müsbət qarşılasa da bir sıra problemlərin olacağını da bildirir. Ən əsas problemlərdən biri rayondan gələnlərin maşınlarını park edərək paytaxta gələn zaman əlavə nəqliyyat vasitələrinə pul xərcləmələridir. Nəzərə alsaq ki, həmin insanlar bir yox, bir neçə nəfərdən ibarət və onların daşıdıqları yüklər var. Bu əlavə məsrəflər deməkdir. Nəzərə alsaq ki, əgər həmin insanlar arasında müxtəlif mənada Bakıya gəlib və burada müalicə almaq istəyən insanlar var, xəstə insanlar var, ahal insanlar var və onlar ictimai nəqliyyatdan istifadə edə bilmirlər. Metro və ya digər nəqliyyat növlərindən istifadə edə bilmək və onların daşınmasında necə baş verəcək? Bu da yenə də görür ki, həmin məsrəflərin bir neçə dəfə artması deməkdir. Yarana biləcək çətinliklərə baxmayaraq belə bir yeniliyin olması müsbət aldı. Çünki ən azından tıxacların qarşısını almaq mümkün ola bilər. Amma rayondan gələn sərnişinləri də unutmamaq şərti ilə.